Lazımdır da, körpü lazımdır bura. Sel gəlir, götürür bunu, aparır bu aşağılara. Buldozerlən eşəlik bunu tapıb, tezdən gətirir. Əhali şəhər mərkəzinə getmək üçün Qəmərvan çayının üzərində salınan müvəqqəti körpüdən istifadə edir. Ancaq yayda su çox olduqda, qışda isə şaxta olduqda buradan istifadə təhlükəli hal alır. Sakinlər çarəni yük maşınlarına pul verib çayı keçməkdə tapıb. Şəhər mərkəzinə aparan alternativ yol isə 50 kilometr uzundur. Çox vaxtı sel gəlir, bu körpünü aparır da yay vaxtı. Cəmaat çox əziyyət çəkir. Neçə dənə kənddir buradan o yana. Hamısı yay vaxtı çox əziyyət çəkir. İri maşınlardan gəlib keçirlər. Sel gələndə keçmək olmuyor. Bura Urallarla keçirik. Qış olanda ümumiyyətlə keçmək olmuyor. Buzdur bura. Neçə dəfələrlə yıxılıblar burada. Qoca arvadlar, qoca kişilər keçə bilmir. Yağış yağında, sel gələndə biz eş vaxtı burada. Qar yağında, yaz açıldı, pastiyanlı zulumda yox. İndi çox əziyyət çəkirik. 31 nəzadına keçirik. Xəstəmiz olur. Elə olur ki, gecə saat 1-də, 3-də skorunu çağırırıq. Keçə bilmir. Körpü təhlükəli vəziyyətdədir da belə. Keçə bilmir. Lap keçə bilsə də yollarımız bərbaddır, yeriyə bilmir. Məcbur oradan maşınla bura asfalta çıxardırıq. Qəbələ rayon icra hakimiyyətindən verilən məlumata görə çayın yatağı geniş olduğu üçün ərazidə böyük körpü salınmalıdır. Həmin körpünün layihəsi artıq hazırdır və tikintisi dövlət proqramına salınıb. İlqar Yaşaroğlu, İlham Əhmədov, Talih İbrahimov, Qəbələ.